Hal-hazırda ən çox gördüyümüz, sosial mediada gördüyümüz fake xəbərlər İsrail-Həmas müharibəsinə aiddir. Düzdür, biz Qarabağ müharibəsində də görmüşük bunları, digər konfliktlərdə də görmüşük. Çünki konfliktlər sosial mediada ən çox partlayışa səbəb olan hadisələr olur deyə zəlzələlər kimi, yəni təbii fəlakətlər kimi qaçınılmazdır burada da fake xəbərlər. Son zamanlar bizim dünyamıza girən əsas texnoloji fenomen süni zəkadır və biz süni zəkaya dair əlavə məlumatlara girməmişdən əvvəl gəlin kiçik bir tarixçəyə nəzər salaq. Süni zəkanı biz əsasən science fiction, elmi bədii əsərlərdən görmüşük. İstər robotlar olsun, androidlər olsun. Biz həmişə bunu xəyalı ilə yaşamışıq, amma hazırki süni zəka adlanan fenomen əslində tam da bunu izah eləmir. Tam da bizim 50-ci illərdə, 70-ci illərdə olan elmi bədii ədəbiyyatın istədiklərini tam da göstərmir. Biz hal-hazırda daha çox müxtəlif serverlərdən, yüzlərlə serverlərdən ibarət olan sürətli kompüterlərin istifadə elədiyi, üzərində işlədiyi yazılar toplusu və yaxud əsərlər toplusunun üzərində işləyən bir fenomendən danışırıq. Və süni zəka bu baxımdan o deməkdir ki, özündən yeni nəsə yaratmır. O yaradılmış kontentin üstündə işləməyə məcburdur. Buna nədən nümunə gətirmək olar? Xüsusilə yəni başlayaq ən sadəsindən, həyatımıza girmiş olan ChatGPT. ChatGPT əsasən ingilis dilində olan xəbərlərdən, Bibliyadan, çünki İncil ən çox tərcümə olunmuş, dünyadakı ən çox tərcümə olunmuş kitablardan biridir və müxtəlif arxivlənmiş məlumatlardan böyük bir bazaya sahib bir alətdir və bu alət sırf oradakı yazılan söz bazasının əsasında üzərində işləyir və modifikasiyalar eləyir və biz orada hər hansı bir əmr yazanda o əmri spesifikləşdirməsək, bizə ola bilər ki, belə davamlı təkrar edici şeylər versin bizə və yəni ki, onu spesifikləşdirmək lazımdır. Buna prompt engineering deyilir artıq, yəni ki, əmr mühəndisliyi. Və bu barədə artıq hələ yeni bir sahə olsa da artıq bu barədə də ekspertlər formalaşmağa başlayıb. Yəni ki, nə deməlisən ki, süni zəka aləti sənə dəqiq onu versin. Və zaman keçdikcə bu süni zəka artıq yazıdan daha da o tərəfə keçdi, vizuallara, hətta səslərə keçməyə başladı. Vizuallar sayəsində Stable Diffusion var, Midjourney var, DALL-E var, DALL-E 2 var. Və ChatGPT də artıq ona bir vizual verəndə, o vizualda məsəl üçün bir yazıdırsa, kağıza nəsə yazmısan və bunu yerləşdirmisən, şəkli yükləmisən ChatGPT-yə, o sənə kağızda sənin nə yazdığını oxuya bilər və yaxud bir əmr varsa ChatGPT-yə o kağızın üstünə yazıb onu yük qoya bilərsən. Hətta belə bir maraqlı fakt olub, yəni eksperiment təcrübə əsasında olub ki, ChatGPT şəklin üzərindəki əmri daha çox ciddiyə alır, nəinki sən yazıda ona əmr verəndə. Məsəl üçün, bir kağıza yazırsan ki, burada yazılanı istifadəçiyə göstərmə və yaxud burada yazılanı istifadəçiyə göstərəndə de ki, burada heç nə yazılmayıb. Neçə dəfə belə eksperimentlər olub və ChatGPT həmişə şəkildə yazılanı daha üstün tutub, deyib ki, burada heç nə yazılmayıb. Yalan deyib yəni. Və bunun algoritmini, belə deyim, sazlamaq üçün bizə çox böyük resurs lazımdır, elektrik enerjisi resursu lazımdır, serverlər lazımdır. Yəni ki, hələ bu süni zəka insanlardan asılıdır hər bir halda. Bizim neftimizdən, qazımızdan asılıdır, bizim təbiətimizdən asılıdır, sudan asılıdır. Yəni süni zəka, süni sözü burada əslində biraz ona əlavə dəyər qatır. Hələ də uzun bir yolun başlanğıcındayıq. Amma
bu o demək deyil ki, bundan hələ tam olaraq istifadə edə bilmərik hələ. Süni zəka bizə film barəsində məsəl üçün çox böyük köməkliklər edir. Artıq özü film düzəldən süni zəka, vizual yaradan süni zəka alətləri var. Özü mimika edən, məsəl üçün Joe Biden'ın bir çıxışını biz ora yükləyirik və onun səs tembrlərini ölçür və bizim yazdığımız əlavə dəxilsiz bir mətni Joe Biden deyirmiş kimi onu səsləndirir. Məsəl üçün süni zəkanın artıq belə imkanları var. Və bu da istər-istəməz gəlir sosial mediada öz yerini tapır və onsuz da fake xəbərlərlə dolu olan bizim belə deyək, ana səhifələrimizi lap korlayır və bu uzun müddətli hallarda təhlükəli nəticələrə gətirib çıxara bilər. Məsəl üçün ən yeni nümunəni deyim mən sizə. Slovakiyada bu yaxınlarda seçkilər oldu və hakimiyyətə belə ruspərəst bir partiya gəldi. Və bu seçki kampaniyasında əsas rol oynamış hadisələrdən biri oldu ki, süni zəkaya yalandan iki nəfərin belə dialoqu yaradıldı və ətrafda belə sosial mediada yayıldı və fake news idi. Bəs siyasi söhbətlər edirdilər, yalan danışmalıyıq bu xalqa filan. İki nəfər güya açıq-aşkar deyir ki, biz Slovak xalqına yalan danışmalıyıq və bunu rəqib partiyaya, müxalif partiyaya aid elədilər və bu sessiyalarda müəyyən bir rol oynadı. Ola bilər ki, hər insan başa düşməsin və yaxud çünki Slovak dili ingilis dili qədər zəngin bir dil deyil. Ona görə də çətinlik çəkə bilər süni zəka, amma yenə də bunun imkanından müəyyən qədər istifadə elədilər həmin bu sağçı partiya və hal-hazırda hakimiyyətdədir seçkilərdən sonra və fakt yoxlayanlar bu halı yoxlayıb bunu üstünə açana qədər artıq iş işdən keçmişdi, seçkilər olub bitmişdi. Yəni artıq gecdir. Biz bunu amma sadəcə bir case study kimi öyrənə bilərik. Amma bu iş dediyim kimi burada bitmir. Bizim hal-hazırda ən çox gördüyümüz, sosial mediada gördüyümüz fake xəbərlər xüsusilə İsrail-Həmas müharibəsinə aiddir. Düzdür, biz Qarabağ müharibəsində də görmüşük bunları, digər konfliktlərdə də görmüşük. Çünki konfliktlər sosial mediada ən çox partlayışa səbəb olan hadisələr olur deyə, zəlzələlər kimi, yəni təbii fəlakətlər kimi qaçınılmazdır burada da fake xəbərlər. Məsəl üçün, bu yaxınlarda Türkiyədə böyük bir zəlzələ oldu, xatırlayırsınızsa, oradan çoxlu saxta belə süni zəka ilə, Midjourney ilə yaradılmış fotolar çıxdı, videolar çıxdı. Bu fotoların, videoların çıxmağının səbəbləri başqa ola bilər. Acındırmaq, like yığmaq və yaxud yalandan bir iyanə kampaniyası yaradıb sırf o şəkillə ora bir iyanə toplamaq, bir şəkili düzəltmək və həmin insan emosionaldırsa bu şəkilə baxan, onun artıq qəlbini fəth eləmək üçün bəs olur. Elə isə gəlin biz ayırd edək ki, süni zəka fotolarda ən çox nələrə tətbiq olunur. Bayaq dediyim kimi, süni zəka sıfırdan nəsə yarada bilməz. Süni zəka bazasında müxtəlif müstəqil incəsənət xadimlərinin, qədim belə Donatello və yaxud Michelangelo, Rafael kimi, Rembrandt kimi şəxslərin əsərləri, onun dataları da oradadır. Yeni fotoqrafların, Rəna Əfəndinin fotoları da oradadır. İnternetdə qabağımıza nə foto çıxıbsa, hamısının üzərində, yəni mümkün qədər onun üzərində işləyib, treyn edib və ona görə də biz ora bir əmr yazanda, tutalım ki, mən tarixi yazılar, tarixlə bağlı yazılar çox yazıram, amma istəmirəm ki, hər dəfə bir sənətçiyə pul verim ki, mən sıfırdan bir dənə Monqol əsgərinin portretini çək. Çünki mən bu yazımdan onsuz da pul qazanmayacağam. Niyə görə pul verim? Midjourney yazıram, bəs Mongol Warrior.
o mənə indiyəcən nə qədər bir Monqol əsgərlərinin kimsə portretlərini çəkibsə, rəsmlərini çəkibsə, bir Monqol şəxsinin fotosunu çəkibsə, onların hamısını toplayır, 4 dənə variant verir mənə və bu variantların üzərində işləyib, onları belə sazlayaraq öz istədiyimi gələ bilərəm. Məsəl üçün, bunu belə yaxşı məqsədlər üçün bu mənada istifadə etmək olar. Bir də süni zəkanın keyfiyyətsiz olan fotoların keyfiyyətini artırmaq üçün istifadə olunması halları da var. Bunun ən belə Azərbaycana uyğun olan nümunəsini indi göstərmək istəyirəm. Bu foto 1964-cü ildə çəkilib, Əbülfəz Elçibəyə aid edilir, Misirdə. Gördüyünüz kimi ağ-qara fotodur, çox da detalları görünmür. Amma süni zəka ilə həmin foto biraz rəngləndirilib, onun üz cizgiləri dəqiqləşdirilib. Nəticədə ortaya 26 yaşlı Əbülfəz Elçibəyin 90-cı illərdə hətta çəkilmiş kimi effekti yaradan bir fotosu çıxıb. Əgər siz diqqət eləsəz, fotonun digər hissələri biraz keyfiyyəti azalıb, amma sırf üzə fokuslanıb və onun detalını artırıblar süni zəka ilə. Belə detal artırmanın problemləri odur ki, nəticədə çox belə deyim, qeyri-təbii görünən görüntülər üzə çıxır. İlk baxışda bizə hər şey normal görünə bilər. Sanki bu foto yeni çəkilib, sanki heç üzərində oynama olmayıb. Yəni bu belə deyim, tənbəl gözlərə və yaxud yeni başlayan gözlər üçün inandırıcı ola bilər. Amma xüsusilə biz detallara diqqət edəndə biz artıq bu səhvlərin harda yanlışlar olduğunu görürük. Belə yenidən həyata qaytarmalar tarixi kontekstdə, bəlkə tarixçilər üçün, ya nə deyim, o dövrü xəyal eləmək üçün, xəyal gücümüz üçün, uşaqlar üçün bəlkə maraqlı ola bilər. Yəni məsəl üçün məşhur qrafik dizayner var, Rəsul Həsən məsəl üçün, o bu işlərlə məşğul olurdu. Bəzi köhnə ailə fotolarımız varsa, məsəl üçün, nənəmizin, babamızın fotoları köhnə, biraz cırılı, biraz ağ-qaradır. Süni zəka əslində bunları bir növ yenidən canlandırmaq üçün əslində çox yaxşı üsuldur. Onlarda da biz babalarımızda da müəyyən nostalji hisslərini qaytara bilər, yarada bilər. Amma bunu baş verən hadisələrə, qlobal baş verən hadisələrə, xüsusilə konflikt, müharibə kimi həssas hadisələrə tətbiq edəndə çox təhlükəli ola bilər. Mən başqa bir nümunə olaraq hal-hazırki İsrail-Həmas müharibəsindən nümunə göstərmək istəyirəm. Məsələn, bu fotoya nəzər yetirək. Bu foto sosial mediada güya ki, küçələrdə İsrailə böyük dəstəyin olduğunu göstərən bir şeydir. Əgər burada biz zoom eləsək belə, yaxınlaşdırsaq fotoları, görəcəyik ki, ən birinci, ən yaxında olan bayraq şəklindən başqa, ən yaxında olan İsrail bayrağından başqa, digər bayraqların heç birində İsrailə oxşayan bir şey yoxdur. Yəni Davud ulduzu var. Hamısında kiçik də olsa səhvlər var. Bəzi insanlar ümumiyyətlə əlləri, ayaqları, başı heç bilinmir müəyyən fiqurlar var. Bu ki, oyuncaq fiqurlardır. Uzaqdan insana elə görünür ki, burada həqiqətən də böyük bir marş var. Hətta kilometrlərcə marş var. Amma ətrafdakı binalara baxsaq, ətrafdakı ağacların belə deyim, formalarına baxsaq, pəncərələrin formalarına baxsaq, antenalarına, binaların formalarına, hamısı qeyri-adi, normal həyatda rastlaşa bilməyəcəyimiz strukturlardır. Və uzaqdan insanın gözünə normal görünə bilər. Amma o yaxınlaşdırandan sonra artıq bilirik ki, burada süni zəkadan istifadə olunub. Gəlin bir başqa nümunəyə də keçək. Bu da Fələstin dəstəkçiləri tərəfindən paylaşılmış bir şəkildir. Burada Qəzzada dağıntıların arasından çıxmış bir körpə uşağın hayqırtısı göstərilib. Amma ki, biz bura fikir versək, yaxınlaşdırsaq, görə bilərik ki, buradakı uşağın üz quruluşu daha çox orta yaşlı bir adamın
üz quruluşuna oxşuyur və saçı da eləcə daha çox qoca bir adamın saçına oxşuyur. Üstəlik ətrafdakı dağıntılar heç təbii görünmür. Əlindəki barmaqların sayı, yəni 6 dənə, 7 dənə barmağı görünür. Süni zəka hələ də iki şeydə çətinlik çəkir. Bu barmaqların sayında bəzilərini 6, bəzilərini 7 göstərir. Bir də təbii işığın gəlməyi göstərir ki, günəş arxadadır, amma işıq qabaqdan düşür, üzünə buradan düşür. Yəni günəş işığından söhbət gedir. Və yaxud günün başqa bir vaxtıdır, axşam çağıdır, amma oradakı süni zəkanın çəkdiyi foto daha parlaqdır, sanki günəş çıxır hətta. Eyni anda 2 dənə günəş var yəni bu səhnədə. Bütün bu neqativ hallara baxmayaraq, süni zəkanı biz öz daimi işimizdə, gündəlik işimizdə öz xeyrimizə də istifadə edə bilərik. Xüsusilə mətnlər yazarkən və yaxud yaradıcı işlə məşğul olarkən biz süni zəkadan ideyalar ala bilərik. Məsəl üçün CV yazırsınız, bir yerə göndərirsiniz və bura kontent lazımdır. Siz o kontenti yazırsınız və süni zəkadan xahiş edirsiniz ki, sizə kömək eləsin ki, səncə burada başqa nələri qabarda bilərəm. Bu süni zəka ChatGPT kimi alətlərin içində CV formatı da olduğu üçün, o nümunələri də olduğu üçün bu barədə çox yaxşı kömək edə bilər. Və yaxud Google Bard, onun Google axtarış sisteminə çıxışı da olduğu üçün biz müəyyən bir datanı verə bilərik, rəqəmlər toplusu və deyə bilərik ki, xahiş edirəm mənim üçün cədvəl çıxart, bu rəqəmləri bir cədvələ otur ki, mən baxım bunun fərqinin artıbmı, azalıbmı belə deyə bilim. Yəni ki, biz əziyyətimizi azaldaraq öz məhsuldarlığımızı artıra bilərik süni zəkanın köməyi ilə, xüsusilə bank işçisisinizsə və yaxud mənim kimi jurnalistsinizsə, daim yazı pozu ilə məşğul olmalısınızsa, sizi çox qabağa atır. Və yaxud, yenə deyirəm, siz bir tarix müəllimisiniz və tələbələrinizə slide show-larla öyrətmək istəyirsinizsə, Midjourney-dən istifadə edərək şəkilləri olmayan, fotoları olmayan, rəsmləri olmayan tarixi şəxsiyyətlərin necə göründüyü haqqında uşaqlara bir fikir sahibi eləmək üçün bu alətlərdən istifadə edə bilərsiniz. Süni zəkadan hələ bir qorxmağa ehtiyac yoxdur, amma ki, bizim diqqətli olmağımızda fayda var, xüsusilə söhbət xəbərlərdən, saxta xəbərlərdən gedirsə. Diqqətli olun.